Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov Şirvan Şəhər Polis Şöbəsinin rəhbərliyini cəzalandırıb. Mediapost Qafqaz İnfo İstinadən xəbər verir ki, bir müddət öncə rayon sakini Mirzəyev Ramin İlyasoğlu narkotik vasitələrin daşınmasına görə saxlanılıb və ona Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Mirzəyev daha sonra sərbəst buraxılsa da cinayət işi qüvvədə qalıb. Bundan sonra vətəndaş Mirzəyev Daxili İşlər Nazirliyi rəhbərliyinə şikayətlər ünvanlayıb. Bildirib ki, şöbənin Cinayət Axtarış İdarəsinin rəisi Bəhruz Mirzəyev şəxsi konfliktinə görə onun barəsində saxta əsaslarla cinayət işi başladıb. Nazirliyin Daxili Təhqiqat İdarəsi məsələ ilə bağlı araşdırmaya başlayıb və istintaqda ciddi pozuntular aşkarlanıb. Nazir Vilayət Eyvazovun əmri ilə şöbənin rəisi polis polkovniki Hikmət Quliyev, baş əməliyyat işləri üzrə müavin polis mayoru Ramiz Salayev və təhqiqatçılara şiddətli töhmət verilib. Şöbənin cinayət axtarış şöbəsinin rəisi Bəhruz Mirzəyev, baş əməliyyat müvəkkili Şamil və baş təhqiqatçısı isə polis orqanlarındakı xidmətdən xaric edilib.